Hoş gördük. Hoş gördük seni, ey kadınları məftun edən. Ey bərbəzəyin, daşqaşın ziynəti. Bu soyuq evi öz isti gəlişinlə işıqlandırdın. Bilirsən, mən istəyirəm... Sən mənim həyatımı körladın, ey Tələhə. Söz verirəm ki, səndən bunun heyfini çıxacam. Mən nələr eşidirəm? Yaxşı qulaq as. Sənə məcbur olub ərə gəlmişəm. Və yaşamağa da məcburam. Axı, bu necə olacaq? Bəlkə də buna nail olub mənə öz evində arvad eləyə biləcəksən. Amma barmağım belə mənə dəyməyəcək. Bu isə səndən və sənin kələklərindən daha betərdi. Qulaq as, əziz əmim qızı. Sən özünü gözəllər gözəli hesab eləsən də, mən səni ən çirkin qadın görürəm. Elədir. Sən heç Təlhənin arvad olmağa layiq də deyilsən. Özün hamıdan yaxşı bilirsən ki, sənlə niyə evlənmişəm. Mənim istədiyim, siz üç nəfərin ürəyini sıxmaqdır. Səxrin, İbn Ziyadın və bir də tezliklə bu evin kənizi olacaq mənim əzizim və yaraşıqlı arvadım sən Zeynəbin. Ey əmi qızı, sən məni deyil, mən sən istəmirəm. Ağam, Məhəmməd İbn Xalid Əl-Qəsri qapıda gözləyir. Əssəlamu aleykum. Və aleyküm əsəlam. Buyur. Nə olub, ey Muhammed? Yanıma uğurluq eləmiş, balaca bir oğlan gətiriblər. Oğurlanmış malın sahibi də onun əlinin kəsilməsini tələb edir. Şahidləri də var. Nə hökm verim? Həmin oğlan bilirdi oğrunun əli kəsilməlidir. Sənə fəda olum ağam, məyər fərqi var? Əgər o oğlan oğurluğun əllərin kəsilməsi ilə cəzalandırıldığını bilə-bilə oğurluq eləyibsə, onda əli kəsilməlidir. Bəs bilməyibsə necə? Azad elə getsin. Hər oğrunun əli kəsilməz. Səndən bir söz soruşacağım, amma mənə düzgün cavab ver. O adamdan nəsə oğurlamısan? Bəli, ağam. Oğurlamışam. Bilirsən, bu əməlin cəzası nədir? Məni döyməlisiniz, ağam. Bir də belə bir iş tutsan, bax, onda əlin kəsiləcək. Apar oğluna tərbiyə ver. Ona şəri cəza vermirsən? Hər oğruya şəri cəza kəsilmir. Bir də ki, sən malının oğurlanmasına şərait yaradıb, sonra da gəlib cəza tələb eləmə. Get, Allah səni islah eləsin. Bu, Rəsulullahın tövsiyələridir. Allahın salamı olsun ona və əhl-i beytinə. Allahın salamı olsun ona və əhl-i beytinə. Əssəlamu aleyküm. Və aleyküm əsəlam. Buyur, əyləş.
Ey Ebu Abdillah, senden bir mesele barədə soruşmağa gəlmişəm. Soruş, ey Cabir. Elmin açarı məhz soruşmaqdadır. Sualım namaz barədədir, ağam. Bəzən namazı qısaltmağımızı, bəzi hallarda isə onu uzatmağımızı əmr edirsiniz. Biz necə eləyək? Ey Cabir, başqaları ilə birgə namaz qıldıqda, əgər arxanda qılanlar arasında xəstə ya da yaşlı adam olsa, onda namazını qısalt. Amma tək qıldıqda və ya arxanda namazın uzanmasına tab gətirə bilənlər olduqda, onu uzat. Həzrət Əli əleyhissalam namazı uzatmağı, Allaha ixlasla ibadət etməyi o qədər sevərdi ki, təri tökülənə qədər rükuda qalardı. İlahi, dua eləməyi sən özün mənə buyurmusan. Özün də mənim duamı müstəcəb elə. Sənə pənah gətirdiyim şeydən məni xilas elə. Ey Allahım, mən sənin mərhəmətinə qovuşmağa layiq deyiləm. Amma sənin mərhəmətin mənim dadıma yetəcək və məni əhatə eləyəcək qədər genişdir. Səmaya miraç eləmisən, ey Peyğəmbər evladı. Füzeyl, heç ulduza qalxmış adam görmüsən? Xeyr. And olsun Allaha. Mən ulduza qaldırılıb, sonra oradan yerə çırpılıb tikə-tikə olmağa razıyam. Tək Allah Taala mənim əlimlə Muhammedin ümmətini islah eləsin. Allahın ona və ailəsinə salamı olsun. Ey əmir, dedin ki, bu iki həcdə tikinti işləri fərqli olacaq? Hə. Dülgərlərin hazırlayacağı o fərqli şey nədir? Günbəz. Onu Kəbənin üstünə qoyduracam. Sabahın xeyir olsun, ağam. Sənin bu sabahını heç xeyirli görmürəm, ey vəzir. Nə xəbərlə gəlmirsən? Zeyd. Zeyd ibn Əli ibn Hüseyn. Bu adı eşitməyə necə də nifrət edirəm. Onun qarşısını ala bilmirik, ağam. Bağışlayın. Nə baş verib? Təzə bir xəbər var? Küfədə çoxlu sədə tərəfdarlarını başına yığıb. Narahat olma, vəzir. Əvvəl ata-babalarına qarşı çıxırdılar, indi də ona qarşı çıxacaqlar. Amma ağam, artıq Zeydin onları bizə qarşı qiyama qaldıracağı günü gözləyirlər. Bu Haşiminin çox yaşayacağına heç inanmıram. Eşitmişəm, Zeyd öz köməkçilərinə əmr eləyib ki, qiyama hazır olsunlar. Doğrudan, biz elə bu günü gözləmirdik. Bilirsən, bu mən evlənməzdən, bir də ata olmazdan əvvəl belə idi. Qardaşım, axı biz Peyğəmbərin səhabələrindən və Əhl-i Beytindən fədakar olmaq öyrənmişik. Bacarmaram. Ey Cofi, xəbərin var, Vəlid nə inəmək istəyir? Eşitdim, eşitdim, amma buna inanmadım. Müsəlmanın belə iş tutacağını ağlıma gətirə də bilmirəm. Müsəlmanların uşaqları belə Kəbəyə ehtiram göstərib onu müqəddəs sayırlar. Heç müsəlman olan şəxs də şərab və itlərlə müqəddəs məkanı murdarlayar? Vallahi yox. Allahın Peyğəmbərinin dininə iman gətirmiş müsəlman belə iş tutmaz. Səncə Hişam onun belə eləməsinə imkan verər? Heç o, özündən sonraki xəlifənin öz həqiqi simasını cəmaata göstərməsinə biganə qala bilər? Heç güman eləmirəm ki, Bəni Üməyyənin iç üzünü cəmaata göstərməsinə imkan versin. Əgər eləsə, onda necə? Allaha and olsun ki, müsəlmanlar onu öz əlləri ilə öldürərlər.
Bəs Əba Əbdillah bu barədə nə deyir? Eşidəndə çox kədərləndi. Vallah, onun mübarək ürəyinə bir şey olacağından qorxuram. Allahu Ekber. Hə, bir müddətdir ki, Şamdan qaçıb gəlib Kufəyə. Mən ona inanmıram. Niyə? Onu alim, abid və zahid bir insan kimi tanıyıram. Həmişə onu səcdədə, qiyam halında görmüşəm. O rəhbərliyi öz əlinə keçirmək istəyir. Allah eləməsin. O Allahdan qorxandır, ona məxsus olmayanı istəməz. Cəfər ibn Muhammedin onun hərəkatını dəstəklədiyini bilməyincə ona qoşulmayacaq. Axı, bütün xəfiyələrin gözü ondadır. Əskərlər də gecə gündüz onu izləyirlər. Əba Əbdillahın bir dərdi var. Nəyə görə soruşursan? Görmürsən onun halı necə dəyişir? Rəngi saf sarı saralıb. Bu onun və atababalarının məqamıdır. Görəsən nə baş verir ki, rəngi belə saralır? Bir dəfə ondan soruşanda o belə buyurdu. Mən əzəmətli bir sultanın huzurunda dayanmağa hazırlaşıram. Həqiqətən onun kimsinin rəngi dəyişər də, saralar da. Allaha şükürlər olsun ki, mənə belə bir insanı qismət eləyib. Bəzi kişilər kimi o da simic deyil ki. Yox, valla. Mənə kifayət qədər hələ artıqlaması ilə pul verir. Allaha şükürlər olsun. Bu böyük neymətdir. Bəs hamiləlikdən nə xəbər var? Hələ bir şey hiss eləmirsən? Nə danışırsan, hələ tezdir. Hind. Hə? O sənə ailəsi haqqında heç nə deməyib? Sus. Bu haqda heç vaxt danışma. Niyə axı? Sən onun həyat yoldaşısan. Onun haqqında hər şeyi bilməlisən. Mən bu insanın yalnız özünü istəyirəm. Başqaları məni maraqlandırmır. Ailəsi kasıb olsa mənə bir ziyanı yox. Varlı olsa da bir xeyri yox. O mənə bəsdir. Evlənməmişdən əvvəl. Ailəsini soruşanda özü mənə belə dedi. Nə dedi? Mənə dedi ki, mən gördüyün kimiyəm. Adım sanım yoxdur. İstəyirsən qəbul elə. İstəmirsən də eləmə. Amma sonra heç vaxt məndən kim olduğumu soruşma. Mən də qəbul elədim. Allaha şükür olsun ki, öz verdiyi neymətlərdən ehsan eləməyi sənə qismət eləyib, qardaş oğlu. Mən ancaq sənin yoluna gedirəm, əmircan. Allah bu əməli səndən qəbul eləsin və onu qiyamət günü sənin başının tacı qərar versin. İlahi, bizə xeyirli işlər görmək nəsib elə. Amin. Amin. Ya Allah. Biraz da yiyərdin də, əmircan. Başqa vaxt gələrəm. Sağ salamat get. Cövhər. Bəli. Buyur. Əla süfrədən səxir qardaşım. Allah çətin günlərdə yardımçın olsun. İnşallah, inşallah. Ye qardaşım, ye. Al. Ha.
Ey insanlar, diqqətli olun. Mömin qarşısını ala bilmədiyi halda Allaha asi çıxılan məclisdə oturmamalıdır. Bilin ki, yaxşı iş görmək fikrinə düşən mömin, onu eləyə bilmədikdə bir savab, elədikdə 10 savab qazanar. Amma pis iş görmək fikrinə düşən mömin, həmin işi görməyincə ona günah yazılmaz. Ey Peyğəmbər övladı, məyər bəndə günah və ya savab iş görmək istəyəndə o iki mələk bunu bilir? Ayaq yoludan gələn qoxu ilə ətir qoxusu eyni ola bilər? Xeyr. Günahın qoxusu ilə savabın qoxusu da belədir. Bəndə savab bir iş görmək istədikdə nəfəsindən ətir iyi gələr. Və sağdakı mələk soldakı mələyə deyər: Dur get, artıq o yaxşı iş görməyə fikrinə düşüb. Əks halda soldakı mələk sağdakına deyər: Dayan, artıq o pis iş görməyə fikrinə düşüb. Və əgər həmin iş eləsə, onun günahını yazar. Ey Əba Əbdillah, bəs mömin fikrində tutduğu pis işi eləməyə müvəffəq olmasa necə? Allahın Rəsulu salavatullah belə buyurmuşdu: Bu dörd vəziyyətlə üzləşdikdən sonra yalnız bədbəxt kimsə Allahın dərgahında xəsarətə uğrayanlardan olar. Bəndə yaxşı iş görmək fikrinə düşdükdə, əgər o işi görə bilməsə belə, ona xoş niyyətinə görə bir savab yazılar, gördükdə isə 10 savab. Amma pis bir iş görmək fikrinə düşdükdə o işi görməyincə, ona günah yazılmaz. Həmin işi gördükdə isə, ona 7 saat möhlət verilər və savabları yazan mələk, günahları yazan mələyə deyər: Tələsmə, bəlkə ardınca bir yaxşı iş görüb onu aradan apardı? Çünki Allah Taala buyurmuşdu: Həqiqətən yaxşılıqlar pislikləri aradan aparar və ya bağışlanmaq diləyər. Əgər o desə ki, özündən başqa heç bir tanrı olmayan, gizlini də aşkarı da bilən, qüvvət və hikmət sahibi, bağışlayan və rəhimli, əzəmət və kərəm sahibi, Allahdan bağışlanmaq diləyirəm, ona günah yazılmaz. Amma əgər 7 saat ərzində heç bir yaxşı iş görməsə və ya bağışlanmaq diləməsə, savabları yazan günahları yazana deyər: Yaz bu bədbəxtin günahını. Vəziyyətin necədir, qızım? Əmin oğlu sənə necə baxır? Soruş, əmican. Bütün tələbləri yerinə yetirilir. Zeynəb mənim gözümün işığıdır. Mənim üçün gözümün işığından daha qiymətli nə ola bilər? Şükür Allaha, ata. Yaxşıyam. Bəs onda niyə xoşbəxt görünmürsən? Əmican, xoşbəxtlik də övlad kimi sonradan gəlir də. Çoxdan da bizə şeirlərindən oxumursan, qardaşım. Ey Əbu Müstəhil, bizim üçün gözəl və təzə şeirlərindən oxu, qulaq asaq. Mühəmməd Peyğəmbərin mətninə aid belə bir qəsidəm var. Allahın salamı olsun ona. Həmçinin salamı olsun onun pak əhli beytinə. Ayrı düşmüş nəsillərimiz sənin əlinlə birləşdi. Artıq biz İslam oğulları deyə çağırılır və bu mənsubiyyətlə tanınırıq. Həyatın bizim üçün fürsət və baş ucalığımız idi. Ölümün isə tayfa başçıları üçün qorxunc bir fəlakət. Sən doğulanda da mübarək idin, uşaqlığında da, qocalığında isə daha mübarək və daha nurani oldun. Qoynunda yatdığın məzar da mübarəkdir. Hələ bu məzarın yerləşdiyi Yəsrib də mübarəkdir. Çox gözəl. Afərin sənə, ey Əbu Müstəhil. Şeyma! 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 Şeyma!
Hadice. Hadice. Dur, dur git gör çaftar ne istiyor. Baş üstü. Ay Hadice. Şeyman'ı görmemisen? Yok hala görmemişim. Hara gidebilir ki? Bilmirəm. Seherden onu görmemişim. Eğer başına bir iş gelse bu derde dözebilmərəm. Yaxşı hala, narahat olma. Eğer gelmese gidip onu aktararıq. Ama mence harda olsa gelecek. İnan mənə. Allah'a yalvarırım ki qayıtsın. Allah'a yalvarırım. Şeyma. Kızım. Şeyma. Esselamu aleyküm. Ve aleyküm esselam ve rahmetullahi ve berekatuh. Görürüm bazara gecikmişsin ey İbn Huleys. Bəli ağam. Benim bir xeste kızım var. İstedim onun vəziyetinden arxayın olum. Allah ona şefa versin. Amin. Ged İbn Huleys. Ged izzetli işinin başına. Zeyd İbn Ali ile aramızdaki söhbət bax belə oldu. Sen bu dediklerini Mevlamız Cəfər İbni Məhəmmədə danışmışsın. Danışmışam. O sənə nə dedi? Mənə dedi ki, sağdan, soldan, hər tərəfdən onun yolunu kəsmisən. Ona heç bir çıxış yolu qoymamısan. Demək olar ki, mühasirədədir. Yəni, Zeyd öz qardaşı oğlunun imamlığından xəbərsizdir? Açığı dedikləri ilə qardaşı oğlunun haqqını tanımasını heç uyğunlaşdıra bilmirəm. Ağamız İmam Cəfər İbni Məhəmmədin sənə dedikləri sənin dildən it olduğunu göstərir. Sözlərinin doğruluğunu yox, bunu özün bilirsən. Bir də ki, Əbu Cəfər, sənin danışıqda məharətli olmağın heç də, hər zaman mübahisədə haqlı olmağın demək deyil. Düz deyirsən. Adam bəzən mübahisə vaxtı qarşı tərəfi üstələmək üçün inanmadığı şeylərdən də dəlil gətirməli olur. Bax, görürsən, Əbu Cəfər, mən Zeydi çox yaxşı tanıyıram. Və onu da gözəl bilirəm ki, atası əleyhissalam, onun yaxşılığını istədiyi üçün haqqı ondan gizlətməyib. Hələ uşaqlıqdan yaxşı işlərə dəvət eləməyi, pis işlərdən də çəkindirməyi unutmuyor. Deməli, şeyx, deyirsən ki, Zeyd özü üçün imamlıq iddiası eləmir. Əlbəttə eləmir. O kilsədə asılacağından xəbərdardır. Bundan sonra o necə imamlıq iddiası eləyə bilər? Elədir. Onun yanından çıxanda mənə də məhz bu sözləri demişdi. Bəlkə də o sənə tezliklə öldürüləcəyini deməklə bildirmək istəyib ki, İmamlıq iddiası üçün yox, imamın izni ilə qiyama qalxıb. Amma sənin güclü mübahisə eləmək məharətin onun qarşısını kəsib. Və Əba Əbdillahın sirrinin yayılacağından qorxması sənlə açıq danışmasına əngəl olub. Mən bunu belə başa düşürəm. Mövlamızın sirri yaymağı möminlərə qadağan elədiyini dəfələrlə eşitmişəm. Elə buna görə də Zeyd həqiqəti səndən gizlətməyi üstün tutub Əbu Cəfər. Kufa. Yaxşı, de görək bu dəfə nə xəbər gətirmisən, Təlhə. Ağam, Xurşuf təpəsinin yaxınlığında əskərləri öldürən şəxsi tanıyıram. Kəndimizin məşhur taciri Osmanın qatili də elə odur, ağam. Kimdir o adam? Uzatma. Dəmirçi. Səğir. Sən buna əminsən? Yoxsa verəcəyimiz mükafatı ələ keçirməyə çalışırsan? Mən yalnız sizə xidmət eləməyə çalışıram, ağam. Qulaq as, Təlhə. Əgər dediyin doğru olsa, bu dəfə mükafatın əvvəlkindən iki qat artıq olacaq. Haqq ədalətin öz yerini tapması və cinayətkarın cəzalanması mənim üçün mükafatdır. Gedə bilərsən, Təlhə. İmam Baqir əleyhissəlam buyurur. Kim bir danışan şəxsə qulaq asarsa, ona ibadət etmiş olar. Əgər həmin şəxsin danışdığı Allah haqqında olarsa, o Allaha, yox şeytan haqqında olarsa,
Şeytana ibadet eləmiş sayılar. Qulaq asmaq sözünü ibadətə aid eləmək nə dərəcədə düzdür? Burada qulaq asmaq sözü itaət eləmək mənasındadır. Yəni, kim Allahın hökmlərindən danışan bir şəxsə itaət eləyərsə, Allaha. Yox, əgər Allahdan qeyrisinin hökmlərindən danışana itaət eləyərsə, Allahdan qeyrisinə ibadət eləmiş olar. Rumeys. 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 Anacan, nə istəyirsən? Bir az su istəyirəm. Haradaydın, oğlum? Məsciddə idim. Quran öyrənirdim. Quran? Deməli, dualarımın sənə xeyri olmayıb. Əksinə, bütün nail olduqlarım sənin duaların sayəsindədir. Əgər duam qəbul olsaydı, onda öz dininə, ata-baba yoluna qaydardın. Anacan, mən ən yaxşı dində və ən yaxşı haldayım. Bu dinin sayəsində mən Rəbbimə ixlaslı bəndə olmaq öyrəndim. Anladım ki, ahirət daha üstün və əbədidir. Hər bir insan da öz əməllərinə görə yaradanın qarşısında məsuliyyət daşıyır. Bu dində rahiblik yoxdur. Mömin öz dinini hər yerdə yaşatmalı. Onun qanunlarına hər zaman riayət etməlidir. Yalandan, zinadan, şərabdan uzaq olmalıdır. Bu din möminə varlığında da, yoxluğunda da eyni ehtiramı göstərən bir dindir. Ay oğul, sənin dediklərinin çoxu elə bizim dinimizdə də var. Hə, elə danacan. Ağam Cəfər İbn Mühəmməd mənə tövsiyə eləyib ki, sənə xüsusi qayğı göstərim, çünki bu da ibadətdir. Mənə qayğı göstərməyi? Doğrudan da İslamı qəbul eləyəni çox dəyişmişsən, Rumeys. Onun özünü görmüsən. Hə, onu ziyarət elədim. Sənin haqqında ona danışdım. Özü tapşırdı ki, sənin qayğını çəkim, qulluğunda durum. Axı, mən onun dinindən deyiləm. O peyğəmbərdir. Bu peyğəmbərlərin tövsiyələridir. Yox, peyğəmbər deyil. Rəsulullahın nəvəsidir. Sonuncu peyğəmbərin nəvəsi. Allah səni qorusun, əməllərini də qəbul eləsin. Bütün dinlər Allaha məxsusdur. De görüm, haradaydın, ay inatkar qız? Artıq salamat qayıdacağına ümidimi itirmişdim. Hələ də özünü, gününü oynamaqla keçirən, evə axşam qayıdan uşaq kimi hiss eləyirsən? Artıq yetkin bir qızsan, ağlını başına yıx. Şeyma, bu axır günlərimdə başımı aşağı eləmə.
Sən qızına görə başına həmişə yuxarı tut və onu Allahdan başqa heç kimin qarşısında eymə. Aman Allah! De görün, bu qılıncından süzülən kimin qanıdır? Atamı öldürən köpəklərdən birincisinin qanıdır. Onu sənə kim göstərdi? Axı sən belə bir adamı necə asanlıqla tapıb öldürə bildin? Danış görüm. Yaxşı adamlar çoxdur, nənə. Artıq qatillərin hamısını tanıyıram. Əgər onların birini sağ buraxsam, qoy Allah mənə qənim olsun. Xəlifə Hişamdan məktub gəlib. Zeyd İbn Əlinin Kufə və İraqın başqa şəhərlərində hərəkətləri haqqında eşitdiklərim məni narahat eləyir. Gecə gündüz onu izləyib, hər bir şey haqqında mənə xəbər verməyinizi istəyirəm. And olsun Allaha, xəlifə boynuma çox ağır bir yük qoydu. Ordu başçısı, bizim adamlarımıza Zeyd İbn Əlini izləmələrini tapışır. Baş üstə ağa. Mədinə şəhəri. Ağam, bizə Allah Taalanın bu kəlamı barədə danış. Sonra kitabı bəndələrimizdən seçdiklərimizə miras verdik. Onlardan kimisi özünə zülm eləyər, kimisi mötədil olar, kimisi də Allahın izni ilə yaxşı işlərdə irəli keçər. Yaxşı işlərdə irəli keçən, imam, mötədil olan, imamı tanıyan, özünə zülm eləyən isə imamı tanımayan kəsdir. Dəmirçi Səxir sənsən? Hə, mənəm. Nə lazımdır? Bizimlə gəlməlisən. Aparın onu. Gəl görüm. Sizə Allahdan qorxmağı, günahlardan çəkinməyi, Allah üçün çalışmağı, doğru danışmağı, əmanəti qorunmağı, uzun-uzadı səcdə eləməyi, yaxşı olmağı tövsiyə edirəm. Həzrət Muhammed salavatullah bunları tapşırmışdı. Hər bir kəsin əmanətini sağ-salamat özünə qaytarın. Allahın Rəsulu salavatullah hətta əmanət iynə sapı da qaytarmağı tapşırardı. Kufə. Ay Allah! İlahi! Ya Rəbb! Ya Rəbb! Belə, etiraf eləmək istəmirsən? Mən heç kim öldürməmişəm. Eybi yoxdur. Birazdan hər şeyi etiraf eləyərsən! Vur! Ah.
De. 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 Ben hiç kim öldürmemişim. Vur. Bilmirsən, qardaş oğlu. Səhrə iftira atan kimdi? Bəlkə də kəndimizin yaxşılığını istəyən bir adamdı. Hə, kəndin yaxşılığını. Bunun üçün mütləq günahsız bir insana iftira atmaq lazımdır. Nə olub sənə, ey Əbu Vail? Bağışda, əmican, elə bir adamı müdafiə edirsən ki, kəndimiz qətlin, qarətin nə olduğunu ancaq onun gəlişindən sonra bilib. Nə vaxta qədər buna göz yumacaqsan? Gözləyirsən ki, bütün kəndi qırsın? Qulaq az, qardaş oğlu Təlhə. O adamdan əl çək, yoxsa indi onun olduğu yerə səni göndərərəm. Həmin gecə səxir bizdə olub, mənimlə, mənim evimdə. Axı, mənim nə təqsirim var, əmican? Məndən elə danışırsan ki, elə bir ona iftira atan mənəm. Səncə bunu səndən başqa kim eləyə bilər, hə? Kənd cəsuslarla doludur. Günahlandırmağa məndən başqa adam tapmadın? Mən ki, sənin qardaşın oğluyam. Mənim səndən başqa güvənməyə kimim var ki?